Süni mayalanma planlayan cütlüklərimiz bəzən süni mayalanmanın mərhələləri ilə yaxından maraqlanırlar. Süni mayalanma prosesinə qərar verdiyimiz qadında aybaşının ikinci və ya üçüncü günü ultrasəs müayinə ilə yumurtalıqların son halı dəyərləndirilir. Bundan başqa qandan bəzi hormon analizləri baxılır, nəticələr qarşılaşdırıldıqdan sonra yumurtalıqları simulyasiya etmək, çoxlu miqdarda yumurta yetişdirmək üçün bəzi hormon dərmanlarına başlanılır ki, bunların da məqsədi çoxlu yumurta və buna uyğun çoxlu miqdarda keyfiyyətli embriyo əldə etməkdir. Bu işləm, yumurta toplama işləmi, anesteziya altında aparılan ağırsız bir işləmdir. Yumurtaları topladıqdan sonra mikroskop altında dəyərləndiririk və eyni gündə qadının yoldaşından ayrılmış sperm hüceyrələri X yöntəmi ilə, mikroinjeksiyon yöntəmi ilə embriyoloq tərəfindən qadının yumurtalarının içərisinə yerləşdirilir. Əldə edilən embriyo bir neçə gün ərzində müşahidədə tutulur və istədiyimiz vəziyyətə gəldikdən sonra, blastokist dövrəsinə gəldikdən sonra uşaqlığın içərisinə transfer edilmək üçün hazırlanır.